Salam, hər vaxtınız xeyir olsun əziz tələbələr. Bu gün sizə XL-in Insert tabına danışacağam. Insert tabına daxil olarək biz burada ilk növbədə Pivot Table görürük. Pivot Table asan formada cədvəllər üzərində işlərin görülməsidir, yəni onların rahat formada idarə olunması üçün nəzərdə tutulmuş bir əmirdir. İlk növbədə biz cədvərimizi seçdik. Daha sonra Pivot Table-a daxil oluruq. Buradan bizdən ə, deməli select etable or range seçməyi tələb edir. Əslində biz artıq seçmişik deyə bura artıq heçin daxil etməyəcəm. Hərisi seçməmiş olsaydınız bu hissədən təkrar cədvəli seçməyə lazım olardı. Gəlim növbəti isə burda new worksheet edə bilərsiz və yaxud existing worksheet edə bilərsiniz. Pivot cədvəli yeni ə, iş vərəqində yaratmaq yaxud elə həmin cədvəldə göstərilməsini seçmək şansımız var. Biz new worksheet edirik, yəni yenisini başqa bir sənəd vərəq üzərində göstərmək istəyirik. Belə bir forma gəlir, belə bir vərəq açılır bizim üçün və sağ tərəfdə siz görürsüz, burada cədvəlin daxilində olan başlıqlar qeyd olunub və biz hər birini aktivləşdiririk. Mən aktivləşdirdikcə fikrin verin, sol tərəfdə artıq bir çeşidlənmə prosesi başlayır. Baxın belə deməli siz burada görəcəksiz məsəl üçün cədvəl daxilində olan şəxsin adını onun stajını fin kodunu əmək haqqını eyni zamanda mətn tipli olan məlumatları da bu formada yerləşdirir ə, kişi cinsidir satıcıdır kitab evində çalışır və ə, doğum tarixi də bu formadadır ə, ümumiyyətlə pivot cədvəl ə, üzərində çox işlər görmək olar və bu excel-in advanced səviisinə daxil edilir və orada siz çoxlu ə, proseslər edə bilərsiniz ki cədvəl üzərində rahat işləri aparasınız Gəlir burada bir əmri də izah edəcəm sizə. Insert slinser əmri. Bu ə, nə deməkdir? Məsəl üçün daxil oluruq biz insert slinsərə. Burda eyni qayda ilə məsəl üçün mənə ad, soyad, star, vəzifə və fin kod bir də olsun əmək haqqı hissələri lazımdır. Okay. Avtomatik bizim üçün kiçik bir ə, belə deyək, filterlər yaradır. Yəni kiçik qrafallar yaradı və biz onun üzərində daha sürətli işləyəcəyik indi. Plus, səhikliləşdirim tam görək. Mhm. Bu formada. Məsəl üçün sizə deyirlər ki, Səmira Vahabovanın qiymətini, stajını, vəzifəsini, əmək haqqını bizə tə, ə, təqdim edin. Bu şka sol düyməsini bir dəfə Səmira Vahabova Vahabova üzərinə vuran kimi avtomatik cədvəl sol tərəfdə də görünmüş olur. Eyni zamanda burada da filtrasiyənin çərçivəsində də siz görə bilərsiniz. Və ya fərqli bir deməli filtr filtrləmə edək. Məsəl üçün fin kodunu bilirsiniz, başqa digər heç nəyi bilmirsiniz, məlumat bazanız yoxdur. Daxil olursuz bir dəfə sol düymə ilə avtomatik bizim üçün burada göstərmiş olur. Bu formada digərlərini də təbii ki, etmə, etmə şansımız var. Növbəti əmrimiz olacaq, ə, deməli, ə, table. Table ə, cədvəlin qurulmasıdır. Biz ə, öncə də onda da keçmişdik ki, burada qeyd olunub, ə, deməli, format as table. Baxın bu əmr. Format as table hazır bir cədvəlin bizim üçün dekorativ formada qurulması idi. Baxın burdan daxil olurduq. Eyni bu əməli siz insert tabında da görə bilərsiniz. Bu hissədən daxil olub OK etdikdə avtomatik sizin üçün bir cədvəl qurmuş olacaq. Və klaviaturadan control T kombinasiyası ilə də bunu həyata keçirə bilərsiniz. Burada recommended pivot tables var. Bu isə bizə məsləhət görülən bir pivot cədvəldir. Gəlir digər məsələlər. Deməli əslində biz Word-də çox geniş şəkildə bunlardan danışmışıq Illustration lent tabından, lent qrupundan. Amma yenə də XD-də kiçik, xırda bir izahla ə, aydınladım sizə. Deməli burada Pictures gəlir. Birinci şəklin əlavə edilməsi, məsəl üçün ə, kompüterdə istənilən bir şəkli ə, yerləşdirə bilərsiz, fərq etməz. Hər hansı bir şəkli buradan yüklədiyiniz və ya xoş şəkillərin çərçivəsindən daxil olub rahatlıqla yerləşdirə bilərsiniz. Sonra gəlir online pictures. Bu, bu isə internet üzərindən yükləmək üçün nəzərdə tutulmuş bir əmirdir. Shapes fiqurlardır. İstənilən fiqur nümunələrini seçə bilərsiniz. Daha sonra gəlir burada icons, iconslar ə, kiçik piktogramlar adlanır və onlardan da istifadə edə bilərsiniz. 3D modellər hərəkətli formada olan 3D format, ə, formatında olan ə, deməli ə, modellərin əlavə olunmasıdır. Smart art sxemlərin əlavə olunmasıdır. Bu da sizə tanış olan bir məsələdir ə skrinşotsə ekranın təsvirinin alınmasıdır. Məsəl üçün mən Excel-dəyəm hal-hazırda. Gəlin bir nümunə göstərək. Deyək ə, Word-dən hər hansı bir hissənin skrini ə, lazımdır bizə. Açırıq Word proqramını. Daha sonra təkrar qayıdırıq Excel proqramına. Burdan screenshot, burdan screen clipping. Baxın, bu hissədən bir dəfə klikləsəniz bütün bir vərəq görüntüsü Yəni ekranı yerləşmiş olacaq. Ancaq müəyyən bir hissə lazımsa, screen clippingə daxil oluruq. 2 saniyə gözləyirik. 2 saniyədən sonra lazım olan bir hissəni, məsəl üçün burdan lazım olan bir hissəni kəsib yerləşdirə bilərsiz. Bax belə. Rahatlıqla istədiyiniz yerə yerləşdirmək mümkündür. Və yuxarıda görürsüz format lent tabı açılıb və bu format lent tabı Worddə biz bu vaxta çox geniş danışmışıq. Həmin videoya keçid edib baxa bilərsiniz. Yəni kanalımızda da var. Daha sonra gəlir ə, digər məsələ. Charts, diaqramlar. Diaqramların əlavə olunması, ə, əlavə olması üçün ilk növbədə sizin hazır bir cədvəliniz olması mütləq. Deməli bizim belə bir cədvəlimiz var və biz bu cədvəl üzərində bir ə, belə deyək, diaqram qurmaq istəyirik. Həmin lazım olanda isə seçdik Daha sonra gələcək insert. Burdan baxın, bizə yenə təklif olunmuş bir diaqram növü var, amma yenə də hansını istəsəz özünüz seçə bilərsiniz. Onu da qeyd etdim ki, 17 növ diaqram növ, növü var əsas olaraq. Amma onun ə, alt tipləri də var, onlarda 61 ədəddir. Deməli, burdan gəlir istədiyiniz dediyim kimi formulanı seçə bilərsiniz. Məsəl üçün gəlin bunu seçək birinci olaraq. Bu formada küçük bir diagram bizim için kurdu ve fikir verirsiniz adlara uygun, yani ölçüsünün bir kadar değişim, adlara uyğun bir tənzimləmə etdi və avtomatik olaraq yuxarıda dizayn və format adlanan lent tabları açılır. Dizayn lentabın içərisində onun əmirlərindən qısa danışmaq istəyirəm. Əl çat element hissəsi müəyyən elementlər əlavə edə bilərsiniz. Cədvəllərinizə başlıqlar əsilə bilərsiniz və sair digər məlumat bazalarını yığışdırıb əlavə edə bilərsiniz və s. Burada yeni bir elementlər əlavə etmək mümkündür. Ə bu hissədən formalarını dəyişə bilərsiniz, diaqram formalarını və belə Daha sonra rənglərini də tənzimləyə bilərsiz, formada dəyiya bilərsiz. Sonra gəlir stillər, stillərdən də maraqlı formaların özünüz tə təyin edə bilərsiniz, bax belə. Switch row column isə sətir-sütunların yerini dəyişmək üçün istifadə olunur. Bu formada fikir verirsiz, dəyişdin və rəngi də dəyişmiş olur avtomatik olaraq. Select data isə yeni bir element əlavə etmək üçün nəzarət tutur. Daxil oluruq. Məsəl üçün hal-hazırda görürsüz, mən informatikanı təkcə əlavə etmişəm, yəni diaqramımıza. İstəsək mantiqi də yerləşdirə bilərik. Gəlirsiz burdan başlıq hissədə məntiqi seçdiniz. İkinci hissədən də qiymətlər olan hissəni daxil edəcəksiz. Bax buradan. OK. Avtomatik olaraq bizim üçün çəkmə üvəssə başlığı seçdik. İkinci hissədə qiymətləri də seçək. OK. Bu formula. Avtomatik olaraq sağ tərəfdə fikir verirsiz, dəyişmiş oldu həm məntiq qiymətləri göründü, həm informatika qiymətləri görünmüş oldu. Çin chart tipini müəyyən bir tipini dəyişə bilərsiniz. Yenə deyirəm, 17 növ diaqram növü var. 61 isə onun alt qruplarıdır. Baxın, alt qruplar dediyim, məsəl üçün ə pai diaqramına daxil olacaqsınız. Payda hal-hazırda bir dənədir. Amma line diaqramına daxil olanda görürsüz ki, onun bir neçə alt qrupları da var, belə. Kivers buradan da dəyişə bilər. A, move chart isə yerini dəyişmək üçün. Məsəl üçün siz istəsənsiz başqa bir a, vərəqə keçirə bilərsiniz, başqa bir hissəyə keçid edə bilərsiniz, belə. Məsələn, hal-hazırda average a, deməli vərəqindəyiksə, istəsəz digərlərinə də köçürə bilərsiniz. Bu da diaqram haqqında bu qədər. Gəlir format lentabı, format lentabı isə ayrı-ayrılıqda e, belə deyə fərdiləşdirmək üçün nəzərdə tutub, yəni diaqramın üzərinə daha çox işləmək üçün nəzərdə tutmuş bir hissədir. Gəlir digər əmrimiz. Deməli, line column win loss olan hissəsi, yəni Sparklines lent corpus, Sparklines lent corpus-i bir xana daxilində hər hansı bir diaqram qurulmasıdır. Məsəl üçün gəlin bir nümunəyə baxaq. Deyək ki, ə, bunu təmizləyək. <laughs> Məsəl üçün mən istəyirəm ki, bir xana daxilində kiçik bir diaqram qurum. Onda ə, kursoru həmin hissədə saxlayırıq və lazım olan hissəni seçirik. Məsəl üçün deyək ki, bu hissəni seçdik. Daha sonra insert Buradan line column fərq etməz, hansını istəsə seçə bilərsiz. Əgər mənfi ədəd varsa vinlosu da seçə bilərsiniz. Gəlin column üzrə edək və harda olacaq onu təkrar qeyd edirik. Okay. Avtomatik olaraq bizim üçün belə bir ə, gedişat təyin etdi və məsəl üçün hər hansı bir hissədə mənfi qeyd etsək, deyək ki, 45-in qarşısına bir mənfi ədəd qeyd edək, avtomatik olaraq orada fərqi görəcəyindir. Saniyə. Baxın, -45 edən kimi avtomatik dəyişdi bizim xana daxilində məlumatımız və istəsəz burdan onun rəngini də burdan maker color hissəsindən baxın, low point hissəsindən dəyişə bilərsiniz və belə hansı rəng istəsəz. Və yaxud burdan onun ümumi rəngini də dəyişə bilərsiniz. Belə formada Burda sizin çoxdur proses, yəni ə, idarə edə bilərsiz. Eyni zamanda misal üçün Winloss-a da çevirib onu avtomatik olaraq aktivləşdirib o formada işləyə bilərsiz. Ə, deməli, digər formasında göstərim. Misal üçün mən bu hissənin deməli kiçik bir diaqramlı qurmaq istəyirəm. Seçdik. Gəlirsiz burda line olan hissəyə. Daha sonra hansı hissədə olacaq? Həmin hissələri qeyd edirsiniz. OK. Avtomatik bizim üçün belə axırda bir diaqram qurmuş olur. Yenə də eyni prinsip onun üzərində də həyata keçirə bilərsiniz. Yəni mənfi müsbət anlayışını. Sonra low point hissəsindən ən aşağı olan nöqtələri, baxın belə nöqtələrlə kiçik miqyasə yaxınlaşdırım, kiçik bir formada göstərilmiş olur. Bundan da yenə də stil hissəsindən dəyişib düzəlişlər edə bilərsiniz. Bu da belə. Gəlin bizim digər əmrimiz, bunlar haqqında danışdıq bayaq, indi keçirəm linkdən danışmağa. Link dəsində biz keçdiyimiz əmirdir. Link bir xanada hər hansı bir linkin yerləşdirilməsidir. Daxil oluruq. Məsəl üçün funksional adlanan bir cədvəlim var, bir iş kitabım var. Daxil edirəm. Baxın, link kimi yerləşir artıq burada. Açmaq üçün mişkanı sol düyməsini bir dəfə klikləməyiniz və yes etməyiniz kifayət edir ki, həmin digər sənəd açılmış olsun. Açıldıqdan sonra bu formada görünmüş olur. Gəlir tekst hissəsi, yenə deyirəm, bu hissədən artıq biz Word-də çox geniş danışmışıq. Həmin videoya baxaraq rahat yeni izləyə bilərsiz. Text box, mətn qutuları idi, header, footer, başlıqlar əlavə edirdi. Word art dekorativ yazı tipləri idi. Yəni bu formada ə digəri imza idi. Yadınızdadırsa, hər hansı bir sənəddə dediyiniz kiçik bir imza yeri bizim üçün aktivləşdirir. Sonra obyekt isə o texnologiyasıdır. Bir sənəd daxilində başqa bir proqramın yerləşdirilməsi idi. Məsəl üçün siz bura PowerPoint gətirə bilərsiniz, Word-ü gətirə bilərsiniz vəs-ə. Bax belə. Fikir verirsiniz, kiçik bir PowerPoint vərəqi açılır və yuxarıda fikir verirsiniz. Bu bölmələr ancaq PowerPoint-ə aid olan məsələdir. Sonra equation gəlir, equation formulaları idi. Dedi ki, hər hansı bir riyazi formulalar qurmaq istəyirsinizsə buradan istifadə edəcəksiniz. Simvol set məlum məsələdir. Ə, deməli, lazım olan simvolları kataloqdan seçərək rahatlıqla əlavə edə bilərsiz. Bu da insert haqqında bu qədər. İnşallah növbəti dərsimiz pagelet tab olacaq. İzlədiyiniz üçün təşəkkür edirəm.